Bugün mərtəbəli tort yığacağıq. Kremlər dərsinə start verdik və ilk öncə mərtəbəli tortların yığılmasını edirik. Yapon biskvitimizi hazırlayaq. Yapon biskvitimiz artıq hazırdır. Necə gözəl şişib. 3 yumurtadan çıxan yapon biskvitimiz. İndi bunları kəsəcəm, baxacaqsınız. Elastik. Eynən yapon cheesecake kimi titriyir, həssas. Baxın, vururam, necə yapon cheesecake kimi titriyir. Hündürlüyünə də baxın, parmağım əlimdən də hündürdür, görürsünüz. 10 cm-dən də çox hündürə qalxır. 3 yumurtadan bişirdiyimiz yapon biskvit. İçinə baxın, nə qədər yumuşaq, nə qədər həssas. Gördüyünüz kimi, çox yumuşaq, hələ qaynardır. Görürsünüz. Basıram üstünə, maçalka kimi qalxır. Görürsünüz mü, nə qəşər biskvitdir. Həssas, pambıq kimi görün. Yup yumuşaqdır. Baxın, heç nə olmur. Əlim yandı. Çox yox, hələ çox qaynardı. Hələ bu dərəcədə buna heç nə olmur. Bu yapon biskvitimiz. Əl vurun, baxın, eynən maçalka. Bax, sıxıram üstündən, qabarır. Baxın, üstündən sıxıram, qabarır. Hələ çox qaynardı, əlimi yandırır. Görürsünüz, üstü çıxır. Çox yumuşaq, həssas. Bundan yığılan tortların dadı möhtəşəm dadlı olur. Çünki içində hər şey var. Südü var, yağı var, kofesi var. Çox gözəl biskvitlərdir. 3 yumurtadan hazırlanan yapon biskvitimiz. Bayaq qaynar idi. İndi lap qəşək qalır. Baxın. Basıram, heç əlimin izli qalmır. Qaydır dala. Bu yapon biskvitimiz. Eynən bayaqki kimi. Yəni isti olanda o cür qalırsa, soyuyanda bayağı bir qalır. Baxın. Dadı da superdir. Baxın, yığıram, əlimin içində büzürəm, heç nə olmur. Elastik, pambıq kimi, yup yumuşaq etaplar çox önəmlidir. Etaplara diqqət eləmək çox önəmlidir. Bu yapon biskvitimiz.